İspaniyalı Rafael Demestre'nin 87 gün layihəsi dünya miqyasında bir ekoloji tanıtım turu olaraq avtomobil dünyasına yenidən səs-küy saldı. Bu layihə 2012-ci ildə Demestre'nin elektrik avtomobili ilə əsl maceraya çevrilmiş dünya səyahətinə çıxdığı zamandan başlayıb. Özünü Jules Verne'in 80 gün dünya ətrafında əsərinin qəhrəmanı hiss edən Rafael qarşısına iki hədəf qoymuşdu. Elektromobillərin praktikliyini nümayiş etdirmək və onların gündəlik istifadəsi ilə bağlı şübhələrə son qoymaq. Nəticədə 28 min kilometrdən çox məsafəni Tesla Roadster ilə qət edən Demestre elektrik avtomobillərinin bu qədər uzun səyahətlərə belə hazır olduğunu sübut edərək onlarla müxtəlif ölkələrdən keçdi. Rafael Demestre müntəzəm olaraq dünya səyahətlərinə çıxmaq niyyətində idi, lakin qlobal səviyyədə baş verən hadisələr planlarda dəyişikliklərə gətirib çıxardı. COVID-19 pandemiyası 2020-ci il üçün planlaşdırılan ilkin planı pozdu və sonrakı qlobal qeyri-sabitlik layihəni biraz da təxirə saldı. Nəhayət, qərara alındı ki, 2024-cü ildə yeniləmiş bir marşrutla layihə davam edəcək. Səyahətçi marşrutun Kanada, ABŞ, Çin və Qazaxıstandan keçən hissələrini geridə qoyaraq Azərbaycana gəldi. Salam, Azərbaycanda, Bakıda sizi görmək yaşadıq. Zəhmət olmasa, layihənin məqsədləri haqqında bir qədər məlumat verin. Layihənin əsas məqsədi ilə sloganımızdan bəllidir. Harada ki, işıq yanır, orada elektromobillə keçid mümkündür. Ekoloji və texnoloji təkamül naminə bütün dünyaya sübut etməyə çalışırıq ki, əgər mən 80 gün ərzində dünyanı gəzə bilərəmsə, deməli, adi həyatda da elektriklə işləyən avtomobildən azad və sərbəst istifadə mümkündür. Bakının da sizin marşrutunuzun bir hissəsi olduğu çox sevindirici haldır. Simvolikdir ki, 2024-cü il ölkəmizdə Yaşıl Dünya naminə həmrəylik ili elan edilib və Azərbaycan BMT-nin iqlim dəyişikliyi üzrə beynəlxalq konferans COP29-a da ev sahibliyi etməyə hazırlaşır. Bəs siz elektrik avtomobillərinin gələcəyini necə təsəvvür edirsiniz? Hal-hazırda artıq 1000 kilometr yürüş məsafəsində malik elektromobillər anons olunub. Bu deməkdir ki, ümumiyyətlə batareya texnologiyası dayanmadan inkişaf edir və bu nəinki avtomobil bazarına, ümumiyyətlə bütün infrastrukturlara müsbət təsir edəcək. Bəlkə yaxın gələcəkdə aylarla şarj tələb etməyən telefonlar mövcud olacaq. Bəlkə də Elon Musk dediyi kimi başqa planetlərdə yaşayır. Əslində, Bakı küçələri nə elektromobilə, nə də avto yürüşə təəccüblənmədi. Məlumdur ki, ölkəmizdə elektromobillərin satışı sürətlə artmaqdadır və elə müxtəlif ekoloji yürüşlərdə mütəmadi olaraq təşkil olunur. Rafael Bakını tərk edərkən paytaxtımız seyirli işıqlarını artıq yandırmışdı. Səyahətçi Bakıya vurulduğunu və gələcək səyahətlərinin marşrutuna mütləq daxil edəcəyini söylədi.